Ölkəmizin cənub bölgəsində fəaliyyət göstərən turizm obyektləri və istirahət mərkəzləri adətən may ayının sonları və iyun ayının əvvəllərindən etibarən daha çox turist qəbul edirlər. May ayında cənub bölgəsinə 6000-ə yaxın turist gəlib. Ramazan bayramı günlərində isə təkcə Lənkəran rayonunda 2000 turist dincəlib. Ölkəmizə gələn turistlərin ilk üst tutduğu yerlərdən biri də Lerikdir. Lerik bir tərəfdən meşəlik, digər tərəfdən dağlarla əhatə olunduğundan turizm potensialı yüksək qiymətləndirilir. Əsasən Avropa ölkələrindən buraya gələn turistlər arasında flora və faunaya maraq göstərənlər çoxdur. Ələt-Astara magistral yolunun istifadəyə verilməsi də turistlərin gəlişinə müsbət təsir göstərib. Bir çox turizm obyektləri qiymətlər sabit qalmaq şərti ilə əlavə turlar da təşkil edir. İstirahətin bir günlük qiyməti isə konfortundan asılı olaraq dəyişir. Artıq sifarişlərin qəbuluna başlanılıb. Sevda Cəfərova, Bağır Əliyev, Əfqan Poladlı, Azərtac, Lerik.